Serval, ey Serval, alesten git. Aramı canım bir yene. Yar köylümü sevmiş benim. Ah elavalım bir yene. Aman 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 aman. Ay daha gozalmışam, ay koza dünya. Nurum azaldı, gözlerim kaldı. Tam gider gidi, koza dünyadan. Bir lokma misalla ya, sözlerim kaldı ya, yaramalı de ya, bedalı de ya, yaramalı. Sahesiz namertler gördüm ay haray, güçselendim ah. Saltım dizlerim kalbimde. Dizlerim men derdimi.
derdi, mən derdi. Pünhan şımsızı yüzə, seyreyle qanımdır gedən. Ay, aman, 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 aman. Can tərk edən də cismini, insana çağırın sizsini. Görmüş gözüm, yoxmuş sözüm, ən şirin canımdır gedən. Aman oy, ay aman oy, ay aman oy. Namət tam. Aşk qardaş, çox sağ olun, minnətdaram sizə, mən canınız sağ olsun. Doğrudan çox gözəl oxudu, yaşda dəvət edin. Yaxşı, bugünkü gündə, bugünkü devirdə sənətinizlə bağlı, yəni, belə gedirik, ürəyinizdə bir istəyiniz, bir arzunuz nə varsa onu deyə bilərsiniz, var mı? Bir arzunuz var mı, nəsə deyir? Biz arzum var ki, deyirəm, başını təzədən düzələ. O yaxşı olacaq, aşk qardaş, o həlbət edir, o... Yaxşı olacaq. O, əlbət yaxşı olacaq. Hər şey yaxşı olacaq. Yenir şənliyini edəcək. Körür məyəm, olacaq. Hamısı olacaq, siz yer şənliyini edəcək, o da olacaq. Hər şey yaxşı olacaq, inşallah. Hər şey gözəl olacaq. Siz aşkarı kimi özünüzü tübüt edirsiniz tarixə, özünüzü göstərirsiniz. Hər şey yaxşı olacaq Allahın köməkliyində. Çox sağ olun, bizə Erobo səni hamı sevir, hamı istəyir, canınız sağ olsun. Salam, hörmətli dinləyicilər, hər vaxtınız xeyir olsun. Bugünləri biz Gədəbəy Aşqı Möhtünün ən gözəl ifaslarından biri olan Aşq Qədirin ünvanındayıq. Gördüyünüz kimi Aşq Qədir ömrünün belə də kamil vaxtındadır, belə də ustad vaxtındadır. Ustadın yanındayıq, ustadının həm söhbəti oluruq. Təbii ki, mən bunu sizə deməkdən, mən çatırmaqdan, mən nə jurnalist deyiləm, nə tədqiqatçı deyiləm, nə araşdırma istəyirəm. Sadəcə, mən özüm üçün, bu sənət üçün, Azərbaycanım üçün, vətənim üçün, millətim üçün bir vətəndaş olaraq öz borcumu yerinə yetirirəm. Bəzən bəzi dinləyicilərimiz olur, hansısa özünə belə deyərkən, yaraşmamış sözlərlə danışırlar, amma bizim sənətkarlarımız bilsin ki, mənim dinləyicilərimiz bilsin ki, mən bu sənət qəlbən sevirəm, mən ürəklə sevirəm. Mən heç bir, mənlə həm söhbət olan sənətkardan heç bir maddiyyət ummamışam. Heç bir maddiyyət ummamışam, ummuram, ummayacam da öldüyüm günə qədər. Ona görə bizim bu belə bir sənətkarlarımız tarixləşməlidir. Çox sağ olun, inşallah sizin ifalarınız hər birə tarixə düşüb, gələcək nəsilin hər birinin qulağındadır. Çox zəhmət olmasa, siz öz sənət haqqınızda, sənət yolunuzu kimdən öyrəndiyiniz haqqında bir balaca məlumat verəsiniz, sonraki sualları da biz sizə verərik. Bu sənəti kimdən öyrəndiniz? Bu ustadlıq zirvəsinə hansı yoluna çatdınız? Bəli, çox gözəl deyirsən. Bizim nəsildə var, köklüdür. Dədi, yetkiyyətdən bəri, Şahizabaddan bəri sonra. Yəni, bu qanda olub, sonra da mənim ustam Aşıq Salam. Məni yetirən, bitirən əlim olur Aşıq Salam. Sonra o yaşdaşlandan sonra qardaşım kəsmişdir. Aşıq Salamın demək, şəhərdə özünüz necə belirsiniz, dedin mi? Bəli, bəli, bəli. Çox sözləsin. Həmənimdir. Yaxşı, bugün sənət yolunuzda, əgər yerindən Aşıq Qədir olaraq doğulsaydınız, bu sənətlər hansı yoluna gələrdir? Yəni, bugünkü kimi üzr istəyirəm, biz sizdən kiçik. Bu həyatda, bu sənət yolunda səfrəqiniz olubmu, yoxsa yoxmu? Yəni, bugünkü gün düşünürsəniz, mən kaş bunu eləməzdim, bu yolla gələrdim sənə. Səhvim arzu mədim, gözüm qabaqlarım, olmuyor, istəyirəm. Amma belə səhvim olub ki, itirmişim, istifadə edəməmişim. Bəli, qadrlar çəkməyib, yazdırmıyız sizə, arzunuz yoxdur, bu belədir. Çox ki, yaxşı, Məhəmməd müəllim, mən çox özləmək qısa da çizdim. Məhəmməd müəllim, sizin düzdən, Aşıq Qədirdən siz çox böyüksünüz yaşlı.
çeş büyüsün. Ama sizin sənət yolunuzda aşk edilen bir sənəti var mı? Belədir ki, mən müəllim işləmişəm. Puşkin rayonunda indiki belası var onda. Sonra da Gedəbəy rayonunda Novoqarlovka indiki Ərtəpə kəndində müəllim işləmişəm. Qədir ustasından ayrılandan sonra, Arslan yaşlaşandan sonra dedi, sənətsən, bacarırsan, gəl birlik aşıqlıq eləyək, bir yaşlı qardaşımla. O məndən yaşda kiçik olsa da elə bir mənim ustamda aşıq Qədir olur. Sənət yolunda əlbət işləyir. Bəli, dələşməyəm də Qədir çox avazı şirin aşıq. Yəni onun oxuduğunda səhv tutmaq mümkündür. Bunu elimiz obamız da bilir. Yəni Dovada çox hörmətli aşıqlar olmuşuq. Elimizə, obamıza minnətdarıq, bizi həmişə seviblər. Bəli. Hər ev bizim üçün barigah olub, ibadətgah olub. Hər bir insan bizim üçün. Sözündə də deyir ki, insana taliyi yazanda yazır. Ömürlə verilir dünyada qismət. Kiminin yığvarı toxunub daşa, kimininki yetir mürada qismət. Fələyin tadını qoyan təs qoyub, haqqın qabağına qala qas qoyub, zaman milyonları udub, mas qoyub, kör yapalaq yer yuvada qismət. Əzaflı bağından indi dərsinlər. Ölən vaxtı sana rəhmət desinlər. Əkiblər yeyir, kəkək yesinlər atanın zəhməti evladı. Boşdan qurtardın eşit zəhnə aləsini. Günü gün ortadan qaytardın, aldın Xeybər qalasını. Kafirlər də dinə gəldi, taksi bunu yesin. Ey bu rayeti bir de bir sütənə sor. Ağa günahkaram qulluğunda yüz qara. Vahim əl qiyamətdən bağır da hazar para. Ya azad qıl, sən zavadı ya yüksəkdir dara. Təbiblərin təbibisən, dərdə dərman ya əli. Əli,
Har eller sinem üstte görünmür. Çar güşende gözellerin sürünmür. Davat mehebbetten ağlayır dinmür.